Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Sizlərə Xırdalanda Heydər Əliyev prospektində çox mərtəbəli binanın 14-cü mərtəbəsindən, yəni 16 mərtəbəli binanın 14-cü mərtəbəsindən sizlərə belə bir gözəl 3 otaqlı düzəlmə tam təmirli mənzil çəkib təqdim eləyirəm. Təqdimatımızı başladım evimizin qonaq otaq hissəsindən. Evimizin geniş ölçüdə belə bir gözəl işıqlı qonaq otağımız var. Tavan hissəsindən spotlarla gizlin işıqdan istifadə olunub və belə bir gözəl TV stendimiz yığılıb və buradan mətbəximizə keçid var. Vitraj qapı ilə yığılma mətbəximizə keçidi görə bilərsiniz. Buranın evimizin mətbəx hissəsidir. Kermogranit olan hissələr isti döşəmədir. Mənzildə bütün kommunallar mövcuddur. Binada qaz, su, işıq daim fasiləsizdir. Binamızın iki geniş müasir sürətli lifti var. Burada evimizin dəhliz hissəsidir. Dəhlizimiz də enlidir. Çöl giriş qapısıdır. Sef qapı ilə təmin olunub. Burada yerləşir evimizin kiçik yataq otağı. Uşaq yataq otağı, yəni burada da valideyn yataq otağıdır. Yəni çox genişdir. Genişliyi mükəmməl şəkildədir. Divarda dekor işıqlardan istifadə olunub, lüstrlar, pərdələr hamısı taxılıbdır və buradan eyvanımıza çıxış var. Gördüyünüz kimi. Sonda sizlərə evimizin hamam otağını təqdim edirəm. Sənəd kupçadır, çıxarışımız əlimizdədir, dövlət ipotekasına yararlıdır. Burada da yerləşir evimizin hamam otağı. Duş kabinə kimi hamısı yerləri qoyulub, hazır vəziyyətdədir. Gir yaşa bir mənzildir, dəyərli izləyicilər. Sizlərə çatdırım ki, start qiymət 122 min manat, ümumi sahəsi 75 kvadrat metrdir. Hər bir alıcıya, biz tərəfindən gələn hər bir real alıcıya endirim gözlənilir. Dəyərli izləyicilər, əlaqə nömrəm 077 717 91 90 və 077 717 91 99 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Geniş informasiya əldə edə bilərsiniz. Bu günə bu qədər. Sağ olun, salamat qalın.